20-ci əsr dünya ədəbiyatının bir çox əsərləri var ki, təbii ki, indiki dövr üçün bir o qədər də aktual sayılmır. Öz dövrünün hadisələrini əks etlətdirib, amma müəyyən əsərlər var ki, onlar insan ruhunun, insan sevgisinin elə qatlarına toxunur ki, o illər, əsrlər keçir, zamanı dəyişir, amma o hisslər və duyğular öz aktuallığını və öz maraqlılığını itirmir və belə tanınmış əsərlərdən biri də məşhur 20-ci əsrin məşhur yazıçısı Stefan Zweig'in Yad qadının məktubları əsəridir ki, bunun əsasında piyeslər də çox olub, filmlər də çəkilib və öz dövründə də maraqla oxunub və indi də maraqla oxunur, gənclər əsasən də gənclər tərəfindən maraqla qarşılanır. Çünki insan sevgisinin bir məummalı və tapmacaya bənzər məqamlarından toxunur, məqamlarına toxunur və çox qəribədir ki, hər bir insanın sanki arzuladığı bir maraqlı bir incə bir detal var orada. Orda əsərin məğzi bundan ibarətdir ki, uzun illər keçəndən sonra birdən belə bir insan məktub alır və sən demə onun qonşuluğunda yaşayan bir xanım. Çox uzun illər ərzində buna qarşı böyük hisslər bəsləyib, onun belə deyək toxunduğu yerlərə belə toxunub, onun ardınca gedib, onun bütün başa gələn hadisələri izləyib. Yəni sanki sən birdən belə kəşf edirsən ki, sənin yanında, sənin yaxınlığında heç də uzaqda yox, dünyanın axırında yox. Məhz sənin yanında, sənin yaxınlığında e, sən ne az qələ tanrısı qədər sevən, dəyərləndirən ali bir səviyyədə sənin sənə qarşı hisslər bəsləyən bir insan var, amma sənin bundan xəbərin yoxdur. Sveqin bu əsərindəki o sevginin məs, o tapmaca qatı, gözlənilməz qonaq kimi qapı döyüb sənin e, belə demək olarsa həyatına daxil olması indiyə qədər aktuallığını saxlayır və indiyə qədər də gənclər tərəfindən sevilir. Azərbaycan ədəbiyyatında detektiv əsərlər 20-ci əsrdə çox az yazılıb. İndi bunun səbəbləri çoxdur. Kimlər isə izah edir ki, bunu bucır izah edirlər ki, Azərbaycan ədəbiyyatında ənənəsində ümumiyyətlə macəra, açılıq, detektiv əməsi yoxdur. Biz daha çox sözün poetikasına fikir verən toplumuq. Amma bir neçə əsər var idi ki, bu əsərlər həm dövründə çox populyar idi. Amrə İndiya qədər də öz populyarlığını saxlayıb, yəni detektiv üzərində qurulan əsərlər. Bunlardan təbii ki, ilk olaraq yada düşən Həsən Seyidbəylinin Cəfdəndən Cəfəyə əsəridir. Həsən Seyidbəyli burada bir insan ömrü qədər, nəyə görə Cəfdəndən Cəfəyə qöyüb adını, böyük vətən müharibəsindən sonra başlayır hadisələr, təxminən 15-20 il sonra ən yəni, hadisələrin üstü açılır. Yəni bir cəfədən sanki başqa cəfəyə, yəni qaranlıq cəfəyə keçir baş qəhrəman, polis əməkdaşı əsas axtarılan cinayətkar dəstəyi var, onun izininə düşür uzun müddət. Yəni başqa apardığı işlərlə bərabər bu cinayətkar dəstənin də ardıcıl gedir baş qəhrəman. Bir neçə dəfə izini itirir, bir neçə dəfə e, belə demək olarsa, e, Elə gərir adama ki, artıq onun cəzası verilməyəcək. Uzun müddətdən sonra dolanıb-dolanıb və ən yaxında hətta evin içinə qədər, ailənin içinə qədər gəlib çıxa bilən bir nöqtədə bütün həqiqətlər ifşa olunur ki, bu da detektivin əsas qanunlarından biridir ki, hadisələr sanki bir qapalı dairədə dövrə vurub yenidən başlandığı nöqtəyə qayıtsın ki, Həsən Seyidbəyli bu əsərdə buna nail olur. daha bir sevgi üzərindən qurulan və cinayət üzərindən qurulan bir əsərə diqqət çəkmək istirdik. Lev Tolstoyun Kreyser sanatası və burada da təbii ki bir ailə içində baş verən bir cinayətdən danışılır. Bir ailə draması var. Tolstoy burada bu Kreyser sanatası ifadəsi ki, Beethovenin məşhur əsəridir, musiqi əsəridir. Onu niyə ön plana çıxarıb bir ailə draması, bir qətlin üzərindən düşüncələri aparır fəlsəfəyə, fəlsəfəyə və sənətin insan həyatına, incə sənətin insan həyatına ziddiyyətli təsiri üzərinə köklənir. Ki, yəni gözəl musiqi, gözəl sənət əsəri həmişəmi insanda yalnız pozitiv hisslər yaradır. Həmişəmi insanı ali səviyyəyə qaldırır. Bəlkə əksinə elə sənət nümunələri var ki, insanın içində şeytani hissləri oyadır. İnsanı e, belə deyildi, ali səviyyəyə qaldırmır, əksinə rəzil bir səviyyəyə gətirir. Və bu hadisə üzərindən bir qətilin üzərindən bir ər arvad qısqancılıq, xəyanət motivləri üzərindən məsələnin kökünü aparıb qaldırıb sənətin insan həyatına ziddiyyətli münasibəti ki, bu gün də yenə öz aktuallığını saxlayır, çünki o sənətə romantik münasibət artıq o dövr keçib. Biz sənətin bütün ziddiyyətini, işığını da, zülmətini də, hətta rəzalətini də artıq görürük və bu barədə artıq açıq danışırıq və Kreiser sənətası da bu düşüncələrin sanki başlanğıcıdır.